Bugündən ölkəmizdə şənlik mərasimlərinin keçirilməsinə icazə verilib. Elə bu səbəbdən adəti qurumlar şadlıq saraylarında monitorinqlərə başlayıb. Portalda qeydiyyatdan keçən 20 şadlıq sarayında əks epidemik tədbirlərin riayət olunmasına nəzarət olunur. Bəs görəsən şadlıq sarayları operativ qərargahın qayda və tövsiyələrinə necə əməl edir? Daha ətraflı əməkdaşımız Zümrüd Tahir qızının sujetindən biləcəyik. Ay bu toydur. Burada nə etmək lazımdır? Oynamaq. Oynamaq lazımdır. Xalqımın toy kimi bir adəti var. Azərbaycanda şənlik mərasimlərinin, toy mərasimlərinin keçirilməsinə start verildi. Bəli, bugün artıq belə toy mərasimlərinin keçirən məkanlardan birindəyik. Toy sahibi tərəfindən portaldan xüsusi qeydiyyatdan keçirilmə aparılıb və qaydalara uyğun olaraq stol arasındakı məsafələr hamısı diqqətdə saxlanılır. Toy şənliklərinin keçirilməsi onların da üzünü güldürüb. Uzun fasilədən sonra şənlik mərasimlərinin baş tutması sevincini yaşayan restoran sahibləri deyir ki, məclisə dəvət olunanların hər birinin COVID-19 pasportu var. Stullar arasındakı məsafə minimum 2 metrdir, stullar arasında məsafə 1 metrdir. Yəni, hər stol arxasında 6 dənə stul qoyulub, yəni onun artıq qonaq yerləşdirilməyəcək. Qonaqların qabılından tutmuş yola salınmasına qədər əməl olunmasında maksimum edək, əlimizdən gələn eləyəcəyik ki, bu qaydalara pozulmayaq ki, bir daha yoluxmanın sayı artıb, bir daha bağlamalara getməyək. Aidiyyəti qurumlar ictimai yaşayış müəssisələrində monitorinqlərə başlayıb. Əsas məqsəd, şadlıq saraylarında işçilərin COVID-19 pasportunun olması, eləcə də qoyulan tələblərə riayət olunmasına nəzarət etməkdir. Qaydalara əsasən 50 nəfərə dək olan şənlik mərasimlərində COVID-19 pasportu tələb olunmadığı üçün tibbi maska taxmaq mütləqdir. Amma 50 nəfərdən 150 nəfərə dək şənlik mərasimlərində tibbi maska tələbi yoxdur. Digər qaydaları gəlincə, dezinfeksiyacı vasitələrdən istifadə edilib edilməməsi və əsas məqamlardan da biri, burada xidmət göstərən personalın COVID-19 pasportuna və ya immunitet sertifikatına malik olmaları monitorinqə aparılacaqdır. Adam başına düşən sıxlıq normaları yerlərdə tənzimlənməlidir. Şadlıq saraylarında 100 nəfərə qədər olan qonaq üçün 5,8 kvadrat metr nəzərdə tutulmuşdur. 100 nəfərdən daha artıq nəfər sayı ilə əlaqədar olaraqsa 4,4 kvadrat metr nəzərdə tutulmuşdur. Sahibkarlar şənlik mərasimlərinin keçirilməsində toy sahibləri ilə aralarında imzaladıqları intizam aktına əsasən məsuliyyət daşıyır. Bu baxımdan Daxili İşlər Nazirliyi hər kəsi daha məsuliyyətli olmağa çağırır. Vaksinasiyadan keçməyən şəxslər əgər toy mərasimlərində aşkaranarsa, toy sahibləri, eləcə də restoranın rəhbərliyi məsuliyyət daşıyır. İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsinə müvafiq olaraq fiziki şəxslər 200 manatdan 400 manata qədər, eləcə də vəzifəli şəxslər 4000-dən 5000 manata qədər, hüquqi şəxslər isə 5000 manatdan 11000 manata qədər cərimə nəzərdə tutulur. Nazirlik rəsmisi bəyan edir ki, polis maraqlı deyil ki, vətəndaşların şad günlərində hər hansı narazılıq olsun. Qaydalara əməl edilərsə, cərimə də tətbiq olunmaz. Bu səbəbdən də sahibkarlar və toy mərasimini keçirən şəxslər bütün qaydalara ciddi riayət etməlidir. Zümrüd Tahir qızı Əzizəzov, ATV Xəbər.